44 günlük vətən müharibəsində şəxsi igidlik və şücaət nümayiş etdirmiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının bugün keçirdikləri qürur, fəxir və sevincisləri bir daha simalarına yansımışdı. Çünki Prezident İlham Əliyevin imzaladığı sərəncamlar sayəsində qazilərimiz bir daha onlara göstərilən diqqət və qayğının şahidi olurdu. Döyüşdə yaralanmaqlarına baxmayaraq, bugün də onlar öz şərəfli peşələrini davam etdirirlər. Cənab Ali Başkomandanın diqqət mərkəzində olmaq həqiqətən də qürur verici bir hissdir. Vətənə xidməti görəm üçüncü dərəcəli orden, Şuşa şəhərinin azad olunmasına görə medal, Füzuli rayon işğaldan azad olunmasına görə medalla təltif olunmuşam. 27 sentyabr döyüş başlandığı gündən biz döyüş meydanına qatılmışıq. Döyüşlərdə iştirak eləmişik. İlk öncə Füzuli rayonunda gedən döyüşlərdə, Oradi istiqamətində, plus Füzuli rayonun kəndləri uğrunda gedən döyüşlərdə iştirak eləmişik. Mən özüm Keçigözül kəndində yaralandım. Sadəcə olaraq döyüş meydanı əsirlərimin yanını tərk eləmədim. Yəni, məni çox tərəddüd elədilər ki, qosuqdala tibb məndəqəsində səni təxliyə eləyək. Sadəcə olaraq mən şəxsiyyətimin mənə inamını qırmamaq üçün oradan ayrılmadım. Füzuli, Xocavənd, Cəbrayıl və Şuşa uğrunda döyüşlərdə iştirak etmişəm və bu günlərim cənab prezidentin sərəncamı ilə Füzulinin azad olunması və Şuşanın azad olunması uğrunda olmasına görə medallarla təltif olunmuşam. Fəxrisi keçirdirəm. Cənab prezidentə dərin təşəkkürümü bildirirəm bizi belə yüksək medallara layiq gördüyü üçün və Azərbaycan ordusunun zabiti olduğuma görə qürur hissi keçirdirəm. Və bundan sonra da ömrümün sonuna qədər Azərbaycan Respublikasının ərazi bütövlüyü, müstəqilliyi və suverenliyi uğrunda canımı fəda edəcəyimə söz verirəm. Mübariz postunun müdafiəsindən başladı ilk tapşırığımız. Növbəti tapşırıqlarımız isə Kənd Horadiz, Maralyan, Şükürbəyli və Şükür Əmirvarlı kəndi istiqamətlərində davam etmişdi. Oktyabr ayının 11-i Əmirvarlı kəndi istiqamətində düşmənin atdığı mərmi nəticəsində mən yaralandım və bizim hərbi hospitalın həkimlərinin sayəsində öz sağlamlığımı bərpa etdim. Cənab Ali Başkomandanın da bizi təltif etdiyi bu medallara görə döyüşdə fərqlənmə medalı və Cəbrayılın azad olunmasına görə medalları təltif olundum və bu bizə daha da qürur verici bir hissdir ki, dövlət başçısı hər zaman ordunu dəstəkləyir və ordunun zabit gezir heyətini hər zaman həvəsləndirib. Cəbrayıl uğrunda gedən döyüşlərdə tapşırıqlar almışıq və bu tapşırıqları vaxtında və dəqiq bir şəkildə yerinə yetirmişik. Bu tapşırıqları yerinə yetirmişik və bununla da Cənab Ali Başkomandan tərəfindən mükafatlandırılmışıq. Mən özüm Cəbrayılın uğrunda medalı və döyüşdə fərqlənmə medalına təltif olunmuşam. Döyüşlər ərəfəsində yaralanmışam. Qürur hissi keçirdim. Sözün açığı bizlər medal üçün və yaxud da nəsə bir təltif və bir şey üçün döyüşə getməmişdik. Biz öz vəsfə borcumuzu yerinə yetirirdik və bunun bu şəkildə yüksək səviyyədə qiymətləndirilməsini görmək bizim üçün böyük bir şərəf oldu. Buradan təşəkkür edirəm.